Azərbaycanın veteran futbolçusu Elbrus Abbasov vəfat edib. Biqaz xəbər verir ki, bu barədə reporta Futbol Veteranları İttifaqının sədri Oktay Abdullayev məlumat verib. Onun sözlərinə görə 70 yaşlı sabiq hücumçu koronavirustan dünyasını dəyişib. Qeyd edək ki, son vaxtlara dək Düzanlıqda uşaq futbol məktəbinin rəhbəri olan Elbrus Abbasov AFFA nümayəndəsi kimi oyunlara təyinat alıb. Qarabağ Neftçi və Kəpəz klublarının sabiq hücumçusu işğaldan azad olunmuş Ağdam şəhərində noyabrın 28-də səfərdə olub. Koronavirus xəstəliyi üzə çıxdıqdan sonra Elbrus Abbasov elə doğma rayonunda müalicə alıb. Lakin vəziyyəti pisləşdiyi üçün veteran futbolçu Bakıya gətirilib və yeni klinikaya yerləşdirilib. Allah rəhmət eləsin.